Doğulmayan uşaqların adına saxta sənəd hazırlamaqla onlara ayrılan müavinətləri mənimsəməkdə ittiham olunan Nürəngiz Bəşirova Beyləqan rayon mərkəzi xəstəxanasına baş həkim təyin edilib. Yeni baş həkimin adı isə rayon sakinlərini şoka salıb. Qeyd edək ki, Bəşirova yol verdiyi ciddi nöqsanlara görə 2 dəfə Xocavənd rayon mərkəzi xəstəxanasının baş həkimi vəzifəsindən azad edilib. 4 il öncə isə yol verdiyi ciddi nöqsanlara görə 2-ci dəfə Xocavənd rayon xəstəxanasının baş həkimi vəzifəsindən çıxarılan Nürəngiz Bəşirova 2 ildən sonra yenidən işinə qaytarılıb. Yol verdiyi ciddi nöqsanlara görə haqqında cinayət işi açılan və 2 dəfə işdən çıxarılan Bəşirovanın təkrar baş həkim vəzifəsinə təyinat alınmasında isə Xocavənd rayon icra başçısı Eyvaz Hüseynovun rolunun danılmaz olduğu deyilir. 4 aydan çoxdur ki, Xocavənd rayon sakinlərindən ibarət çoxsaylı şikayətçilər Nürəngiz Bəşirova ilə bağlı Prezident Administrasiyasına, Səhiyyə Nazirliyinə, təbibə və digər qurumlara müraciətlər edərək xanım baş həkimin rayon mərkəzi xəstəxanasında yaratdığı özbaşlılıqlarla bağlı məlumatlar verirdilər. Məhz xanım baş həkim ondan edilən çoxsaylı şikayətlərdən sonra hakimiyyətin yuxarı dairə lərin qəzəbindən qurtulmaq üçün iş yerini dəyişərək Beyləqan rayon mərkəzi xəstəxanasının baş həkimi vəzifəsinə təyinat alıb. Mənbə iddia edir ki, Nürəngiz Bəşirova Beyləqan mərkəzi xəstəxanasının baş həkimi vəzifəsinə təyin edilməsi üçün külli miqdarda xərc çəkib. Təbibin bu qalmaqalla təyinatı necə şərh edəcəyi isə maraq doğurur, çünki hər bir Beyləqanlı bu gün sual edir. Beyləqanda normal bir mütəxəssis yox idi ki, Ramil Bayramlı adı onlarla qalmaqalda korrupsiyada keçən bir şəxsi Xocavənddən gətirib Beyləqana baş həkim təyin etdi.